Qubanın Təngəltı kəndində meşəlik ərazidə yanğın olub. Hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin əməkdaşları cəlb edilib. Bugün Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə Quba rayonunun Təngəltı kəndi yaxınlığında kolluq ərazidə yanğın olması barədə məlumat daxil olub. Yanğının söndürülməsi üçün əraziyə Nazirliyin Dövlət Yanğından Mühafizə Xidmətinin müvafiq bölmələri cəlb olunub. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Meşə Mühafizəsi və Bərpası Müəssisəsinin əməkdaşlarının köməyi ilə yanğın söndürülüb. Qeyd edim ki, mürəkkəb relyefli dağlıq ərazidə baş vermiş yanğın nəticəsində 5 hektar ərazidə kol-kos və quru ağac kötükləri yanıb. Lakin həyata keçirilən operativ tədbirlər nəticəsində meşə zolağı və ətrafdakı sahələr yanğından tam mühafizə olunub.